son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Prezident İlham Əliyev vətən müharibəsində şəhid olan qəhrəmanlarımızla bağlı paylaşım edib. Redaktor Nöqtas məlumatına görə, Prezident İlham Əliyevin rəsmi Facebook səhifəsində edilən paylaşımında şəhidlərimizə ehtiramla yad edirik deyə qeyd olunub. Son 2 il ərzində Ermənistan danışıqlar prosesini məqsədyönlü şəkildə məhv etmişdir. Ermənistanın baş naziri Qarabağ Ermənistanındır kimi bir sıra təxribatçı bəyanatları ilə danışıqları son qoymuşdur. Ermənistanın müdafiə naziri yeni ərazilər uğrunda yeni müharibəyə çağırış etmişdir. Redaktor Nöqtas xəbər verir ki, bu fikirləri Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev dekabrın 3-də New York'da BMT Baş Assambleyasının COVID-19 pandemiyası ilə mübarizəyə həsr edilmiş dövlət və hökumət başçıları səviyyəsində keçirilən xüsusi sessiyasında çıxışı zamanı deyib. Dövlət başçısı qeyd edib ki, cari ilin iyul ayında Ermənistan regionda yeni gərginlik mənbəyi yaratmaq, yeni əraziləri işğal etmək və Azərbaycanın strateji enerji infrastruktur layihələrinə zərbə vurmaq məqsədi ilə dövlət sərhədində hərbi təxribat törətmişdir. Daha sonra avqust ayında Ermənistanın diversiya qrupu təmas xəttini keçməyə cəhd etmişdir. Sentyabrın 24-də BMT Baş Assambleyasının ümumi müzakirəli çərçivəsində çıxışım zamanı mən Ermənistanın yeni müharibəyə hazırlaşması ilə bağlı xəbərdarlıq etmişdim. Qarabağ bəyanatını Rusiya üçün qələbə adlandırmaq olmaz. Axar.az xəbər verir ki, bunu Moskva-Bakı portalına müsahibəsində rusiyalı filosof Aleksandr Dugin deyib. Onun sözlərinə görə, hazırki sülh Rusiya üçün mövcud olan variantlardan daha yaxşıdır. Biz böyük risklərdən qaça bildik. Ona görə ki, Moskva daha çətin situasiyaya düşsə, ermənilərin tərəfindən konfliktlə cəlb edilə, Erdoğanın Türkiyə Cənubi Qafqazda cavabdehliyi üzərinə götürür bəyanatına sərt reaksiya verə bilərdi ki, bu da bizim strateji maraqlarımıza ziddir. Situasiyaya Qərb, NATO ölkələri müdaxilə edə bilərdi. Rusiya əslində çox çətin sınaqdan keçdi. Bu sülhün nəticəsi böyük rahatlama oldu. Həl prospektivində Azərbaycanla Ermənistanın barışması, Ermənistanla Türkiyənin münasibətlərinin normallaşması üçün imkan yaradır, deyə o bildirdi. Yoluxmanın artmasının əsas mənbəyi yas yerləridir. Rayonlarda yas mərasimləri hələ də var. Təsəvvür edin, bir otaqda bir neçə adam toplanırsa, artıq burada yoluxmalar baş verir. Bu sözləri redaktor Nöqtaz'a açıqlamasında sosiyoloq Əhməd Qəşəmoğlu deyib. O bildirib ki, bu səbəbdən xəstəliyin yayılmasının əsas mənbəyi yas yerləridir. Müşahidə aparmaq lazımdır ki, restoranlarda yoxsa yas yerlərində yoluxmanın sürəti daha çoxdur. Əgər bütün kəndlərdə yas yerlərinin qarşısı alınmırsa, virus oradan yayılırsa bu yol verilməzdir. Demək biz virusla mübarizəni lazımı qaydada aparmırıq. İslamda belə bir anlayış var. O şeydən ki, xəstəlik gəlir, murdardır. O şeydən ki, təhlükə gəlir, haramdır. Bizim din xadimləri susurlar. Heç biri bununla bağlı bir söz demir. Sərt qayda deyiləndə ancaq kafe, restoran, yaşa obyektlərinin bağlanmasını tələb edirlər. Bunlar lazımi mübarizə metodları deyil, naşı metodlardır. Dağlıq Qarabağın kimə aid olduğu BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələri ilə müəyyən edilib. Rusiyanın bu məsələ ilə bağlı mövqeyi dəyişməyib. Rusiya kütləvi informasiya vasitələrinin məlumatına görə bu barədə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Bu ərazinin kimə məxsus olması BMT Təhlükəsizlik Şurasının kifayət qədər çoxdankı qərarları ilə müəyyən edilib, Peskov deyib. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva özünü Instagram səhifəsində paylaşım edib. Axar.az paylaşımın mətnini təqdim edir. Əziz qardaşlar və bacılar, bugün biz vətən müharibəsi döyüşlərində həlak olmuş şəhidlərin xatirəsini yad edirik. Azərbaycan xalqının igid oğulları zəfər naminə, Azərbaycanın gələcəyi naminə canlarından keçib. Onların hər biri əsil qəhrəman, rəşadət və qorxmazlıq nümunəsidir. Bugün mən şəhidlərimizin ailələri ilə birlikdə kədərlənir, vətən naminə canından keçməyə hazır olan oğullar tərbiyə etmiş valideynlərin qarşısında baş əyirəm. Şəhidlərimizin qanı nahaq yerə tökülmədi. Biz tarixi ədaləti bərpa etdik, müqəddəs qələbə qazandıq. Bu qələbə xalqımızın tarixinə əbədi həkk olundu.
Hər birimiz bu zəfərin nəyin bahasına qazanıldığını yadda saxlamağa borcluyuq. Biz vətən müharibəsi şəhidlərini heç vaxt unutmayacağıq. Onlar bizim qəlbimizdə daim yaşayacaq. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılara tezliklə şəfa, onların ailələrinə və yaxınlarına güc və səbir versin. Uca Tanrı Azərbaycanı və Azərbaycan xalqını qorusun. Azərbaycan həbçiləri Dağlıq Qarabağda rahatlıqla gəzib dolaşırlar. Milli.azxəbər.com-a istinadən bildirir ki, bu barədə Dağlıq Qarabağda Erməni Enaket Analitik Mərkəzinin təsisçisi və rəhbəri Tigran Abramyan Facebook səhifəsində yazıb. Azərbaycanlı hərbçilər çox asudə, rahat şəkildə Xankəndidə dolaşırlar. Onlar dükanlara, supermarketlərə girir, alış-veriş edirlər. Özlərini evlərindəki kimi hiss edirlər. Doğrudur, bunlar Rusiya sülh məramlılarının müşahidi ilə baş verir. Amma bu mahiyyəti dəyişmir. O, bütün baş verənlərdə Ermənistan başnaziri Nikol Paşinyanı günahlandırıb. Ukrayna ilə Rusiya arasındakı sərhəddə atışma baş verib. Axar.az xəbər verir ki, bu barədə Rusiyanın Federal Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumata görə 3 silahlı şəxs Rusiya sərhədini Ukrayna tərəfdən keçməyə çalışıb. Qanunsuz sərhəd keçmə cəhdinin qarşısı alınıb. Bildirilib ki, tərəflər arasında atışma zamanı 3 nəfərdən biri ölüb, ikisi isə qaçıb. Ukrayna sərhəd xidməti isə sərhəddə hər hansı atışma səsi eşidilmədiyini və bu barədə onlarda heç bir informasiya olmadığını bildirib. Qurumdan verilən açıqlamada eyni zamanda Rusiyanın da onlara bununla bağlı hər hansı məlumat vermədiyini qeyd edilib. Açıqlanmış itki sayımı sırf hərbi baxımdan, əməliyyatların miqyasına, şiddətinə və nail olduğumuz nəticəyə görə məqbul sayıla bilər. Redaktor.az xəbər verir ki, bu sözləri hərbi ekspert Nazim Bayram deyib. O bildirib ki, bu qəlbə 1988-ci ildən verdiyimiz bütün şəhidlərimizin və günahsız qurbanların qanını aldı, onların nahaq olmadığını ispat elədi. Əsas itkilərimiz düşmənin mina müftillənmiş beton istəhkamlarla və enli dənirin xəndəklərlə möhkəmləndirilmiş birinci müdafiə xəttini yararkən verilmişdi. Belə bir hazırlıqlı düşmən müdafiəsini yarmaq üçün 3-4 dəfə çox itki verə bilərdik. Azərbaycan xalqı vətən uğrunda verdiyi şəhidlərini heç vaxt unutmayacaq. Vətən sağ olsun. Koronavirusa yoluxma sayı yanvar-fevral ayına qədər pik həddə çatacaq. Bunu APAYA təbibin infeksion xəstəliklər üzrə işçi qrupunun üzvü Natiq Əliyev deyib. O bildirib ki, bu dönəmdə bakterial infeksiyaların işə qarışması ilə immun sistemi çökdürməsi nəticəsində COVID-in də ortaya çıxması halları ilə rastlaşırıq. Ona görə həmin vaxt koronavirus yoluxma sayının pik həddə çatacağını düşünürük. Say olaraq rəqəm demək qeyri-mümkündür. Karantin qaydalarına əməl olunmazsa, bu rəqəm indiki sayın 2-3 qatına qədər arta bilər. İnfeksionist qeyd edib ki, Azərbaycanda da koronavirusa təkrar yoluxma halları var. Koronavirusa yenidən yoluxma halları var, bu hal mümkündür. Hazırda bizdə də bu hallar öz təsdiqini tapır. Düşünürəm ki, sərt karantin rejiminə keçilməsi arzu olunandır. Çünki dinamik göstəriciləri ələ almaq üçün sərt karantin rejiminə gedilməsi vacibdir. Əliyev bildirib ki, koronavirusdan ölən insanlarda səbəblər müxtəlif olur. Bunlardan ən əsası miokard infarktı, digər xroniki xəstəliklərlə bağlı ürək ağciyər çatışmazlığı ola bilər. Bu hallarla rastlaşırıq. Hazırda koronavirusdan daha çox yaşlı insanlar vəfat edir. Amma bu, cavanlarda ölüm halı olmur demək deyil. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi Vətən Müharibəsində Şəhidli Zirvəsinə ucalan Xudayar Yusifzadənin hazırda kirayda qalan ailəsi üçün sosial tərəfdaşın dəstəyi ilə fərdi yaşayış evi tikilməsini öhdəsinə götürüb. Redaktor.az-ın məlumatına görə, bu barədə Nazirliyin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov məlumat yayıb. Nazirliyin əməkdaşları ailə ilə görüşərək yaşayış vəziyyətlərini öyrənib. Müəyyən olunub ki, şəhidimiz hələ az yaşlı olarkən atası vəfat edib və hazırda ailə 7 nəfərdən ibarətdir. 3 il əvvəl ailənin yaşadığı ev yanğından Bərdənin Qazı Qurdalı kəndində kirayda yaşayırlar. Ailənin yanmış evinin olduğu torpaq sahəsində Nazirlik Sosial Tərəfdaşın dəstəyi ilə şəhid
şəhidimizin ailəsi üçün fərdi ev tikilməsini öhdəsinə götürüb. Xudayarın başçısı ailəlidir və ailənin az təminatlı olmasını nəzərə alaraq ünvanlı sosial yardım almaları üçün müraciət etmələrinə dəstək göstəriləcək. Şəhidin qardaşlarından biri işləyir, digər qardaşı Yusuf isə artıq özünə məşğulluq proqramına cəlb edilib. Elə bugün proqram çərçivəsində heyvandarlıq təsərrüfatının yaradılması üçün ona mal və materiallar veriləcək. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların ruhu qarşısında baş əyirik.